evlənənlərin, evlənmək istəyənlərin qlobal problemi, ev problemi. Çünki həqiqətən də çoxu insan ev almaq istəyir, amma ala bilmir. Çünki ipoteka şərtləri qəlizdir deyirlər, çox sənət istəyirlər deyirlər, faizlər çoxdur deyirlər, 25 ilə ödədiyim pula 3 ev ala bilərəm deyirlər və ala bilmirlər. Hələ kirayədə qalan və mənzil ala bilməyən yüzlərlə, minlərlə gənc şəhərdə günü-gündən artan bu yeni tikililərə baxaraq oradan necə mənzil alım deyə düşünür. Belə olan halda ilk ağla gələn ipoteka kreditləridir. Bəs biz bu kreditlərdən yararlana bilirikmi? O qədər sənət istəyirlər, o qədər get-gələ salırlar. Bir sözlə yəni vermək istəmirlər də, ipoteka gənc ailələr düşmür. Demək olar ki, düşmür. O niyə ipotekadır, heç kəs bilmir. Kirayədə qalmağı üstün dursan, ipotekadan ev almaq o qədər qəlizdir yəni. Faizlər aşağı olsa, şərtləri asan olsa, daha çox insan yəni müraciət eləyər, insanlar evlə təmin olunur da. 25 ilə götürülən ipotekalı ev faktiki gəlir 3 qata düşür. Yəni bu da bilirsiniz, gənc ailələr üçün problem yaradır. Əslində, ipoteka vətəndaşların mənzilin əlçatan olması üçün bir alətlərdən biridir və bir çox ölkələrdə məhz ipoteka yolu ilə vətəndaşların mənzil hüququ, mənzil əldə etmə hüququna çıxış üçün asanlaşdırıcı tədbirlər görülür. İndi bir çox ölkələrdə ipoteka dərəcələri hətta 2%-dən, 3%-dən yuxarı deyil. Azərbaycanda həm faizlər çox yüksəkdir, həm də müxtəlif çətinliklər var. Çətin olan ipoteka krediti götürənə qədər mərhələni keçməkdir. Belə ki, müxtəlif sənədlər toplamalısan, rəsmi gəlirin olmalıdır, yüksək əmək haqqı almalısan, bankda kreditin olmamalıdır və s. Şərtlərdə müəyyən sərtliklər var. Ailə üzvlərinin sayı, işləyən vətəndaşın aldığı maaş və həmin maaşdan həmin ailə üzvlərinin sayına uyğun olaraq aylıq təxminən 200 manata qədər pul çıxılır. Və yerdə qalan pul əgər ipotek kreditinin ödəməyə bəs edərsə, ondan sonra verilir. Amma rəsmi göstərəcəyi gəliri az olan əksər vətəndaşlar ipoteka kreditindən kənarda qalırlar. Digər tərəfdən biz real bir vəziyyətə baxsaq, həmin vətəndaşların böyük əksəriyyəti kirayələrdə yaşayır və kirayə pulunu vaxtı-vaxtında ödəyə bilirlər. Çünki bunların əlavə gəlir yerləri, kiçik bir bizneslə məşğuliyyətlər var deyə, bunlar təbii ki, bir çox hissələr rəsmi göstərilə bilmədiyinə görə bu layihələr əksər vətəndaşlar üçün əlçatmaz olur. Ekspertlər deyir ki, bankların ipoteka kreditləri ilə bağlı şərtləri sərtləşdirməsi son zamanlar problemli kreditlərin artması ilə əlaqədardır. Və burada obrazı desək, qurunun oduna yaş da yanır. Çünki problemli kreditləri ola biləcək vətəndaşlarla yanaşı normal ödəniş qabiliyyəti olan vətəndaşlar da əziyyət çəkir. Sənədlərin çoxluğundan, tələblərin çoxluğundan, faizlərin yüksək olmasından. Bizdə normal ipoteka faizlərinin yüksək olması həm də onunla əlaqəlidir ki, banklar digər problemli kreditlərdə itirdiklərini yüksək faizlərlə geri qaytarmağı düşünürlər ki, bu da doğru yol deyil, doğru yanaşma deyil. Nəticə etibarilə yüzlərlə vətəndaşın mənzil almaq hüququ məhdudlaşır. Ekspertlər deyir ki, dövlət öz vətəndaşının evlə təmin olunmasını istəyirsə, bu sayədə yumşaldılmaların olmasına ciddi zəruriyyət var. Fikir verdim bu sujeti elə bir şəxs hazırlayıb ki, illərdir o da ev problemi ilə mübarizə aparır. Bizim əməkdaşımız Mürvət də o insanlardandır ki, yəni o tək deyil, Azərbaycanda çoxdur insan ki, illərini kirayə gənc ailələrin çoxu. Mürvət də gənc ailə təmsilçisidir və illərdir kirayələrdə yaşamağa məcburdur. Nə gəliri, nə də ki, ipoteka şərtləri imkan verir ki, o da belə deyək, əlçatan şəkildə ev əldə eləyə bilsin, öz evi olsun.